Sentyabrın 8-də Azərbaycanda gözlənilən hava şəraiti açıqlanıb. Bakıda və Abşeron yarımadasında sentyabrın 8-də hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ihtimalı var. Güclü şimal-qərb küləyi gündüz şimal küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 17-19 dərəcə isti, gündüz 22-24 dərəcə isti, Bakıda gecə 17-19 dərəcə isti, gündüz 22-24 dərəcə isti olacaq. Atmosfer təzyiqi 768 mm civə sütunu təşkil edəcək. Nisbi rütubət 60-70 dərəcə olacaq. Abşeron çimərliklərində gözlənilən hava şəraiti güclü şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Dəniz suyunun temperaturu şimal çimərliklərində Sumqayıt, Novxanı, Pirşahı, Nardaran, Bilgə, Zaqlubada 23-24 dərəcə isti, cənub çimərliklərində Türkan, Hövsan, Sahil Şıxda 24-25 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoza gəlincə, sentyabrın 8-i gün ərzində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteostas insanlar üçün əsasən əlverişlidir. Azərbaycanın rayonlarında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Gecə saatlarında Böyük Qafqazın, Bələnkaran, Astaran zonasının bəzi yerlərində intensiv və güclü olacağı, dolu düşəcəyi ehtimalı var. Qərb küləyi gecə ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 19-23 dərəcə isti, gündüz 24-29 dərəcə isti, dağlarda gecə 6-11 dərəcə isti, gündüz 12-17 dərəcə isti olacaq.